Serdar Bey, İsrail ile İran doğrudan mı düşmendi? Yahudiların en çok çok yaşadığı ve yaxşı yaşadığı ülkelerden biri İran'dı bilirsiniz. Bəli. Ve indiye kadar da biz İran'ın İsrail'e karşı her hansı bir ciddi adım attığının şahidi olmamışıq. Eləcə də İsrail'e karşı mübarizə aparan kuvvetlere İran'ın her hansı bir ciddi dəstək verdiğinde haberimiz yoktu. Sadəcə olarak bu İsrail məsələsindən istifadə edib Şiəliyi yayma, məsələn Yemen'də baş veren, hansılar Liviyada baş veren Hizbullah xətti ilə və bunun arxasında İran dövlətinin maraqlarını və dedim axı İran çox çalışır ki, yaxın şərqdə söz sahibi olsun. Necə ki Türkiyə istəyir, necə ki Fransa istəyir, Amerika istəyir. Bunun üçün nə etməlidir? Onlar üçün düşmən olan, ərəblər üçün düşmən olan İsraili düşmən kimi göstərməlidir.